Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bugün sizlər üçün fizika 8-ci sinif dərsliyində qeyd olunan Newtonun ikinci qanunu dərsində öyrəndiklərinizi tətbiq edin və öyrəndiklərinizi yoxlayın hissəsində verilən sualların izahını verəcəyəm. Sualların izahına keçməmişdən öncə kanalımıza abunə olun ki, digər dərslərin də izahları gəldikdə xəbərdar olasınız. Gəlin başlayaq birinci sualdan. Şərtdə deyilir ki, kütləsi 1200 kiloqram olan avtomobilin başlanğıc sürəti 15 metr/saniyədir. Deməli, bizim avtomobilin kütləsi verildi. Biz bilirik kütlə M hərfi ilə işarə olunur. Onda yazacağıq ki, M bərabərdir 1200-ə. Avtomobilin başlanğıc sürəti də verildi. Sürət V hərfi ilə işarə olunur. Başlanğıc sürət deyirsə, indeksə bir 0 yazın. V0 bərabər oldu, deməli 15-ə. Avtomobil 20 saniyədən sonra dayanırsa, zaman verildi. Zaman T hərfi ilə işarə olunur. T bərabərdir 20 saniyə yazırıq. Sonra dayanarsa deyir. Fikir verin. Əvvəlcə mənim başlanğıc sürətim 15 olub. Sonra 20 saniyə vaxt keçib, gəlib sürətim olub 0. Bu artıq son sürətdir də, deməli. Son sürətdə isə V bərabər 0 yazırıq. Ona təsir edən əvəzləyici qüvvənin qiymətini və istiqamətini tapın. Bizdən əvəzləyici qüvvəni istəyir, F əvəzləyicini. Biz bilirik ki, Newtonun ikinci qanununa görə cismin hərəkət təcili ona təsir edən qüvvələrin əvəzləyicisi ilə düz, kütləsi ilə tərs asıdır. Cismin kütləsi ilə tərs asıdır. İndi buradan əvəzləyici qüvvəni tapmaq istəsəm, A-nın aşağısına 1 yazın və çarpaz vurun. Gördüyünüz kimi, baxın, F əvəzləyici vuraq 1 bərabərdir M vuraq A-ya. Biz bunu bilirik ki, tənasübün kənar hədlərinin hasili ilə orta hədlərin hasili bir-birinə bərabərdir. Yəni biz burada çarpaz vurmalıyıq. İndi F əvəzləyicimiz bərabərdir M vuraq A. Kütləm var, amma təcilim yoxdur. Təcilin də düsturunu biz bilirik ki, təcil A bərabərdir V çıx V0 bölək T-dir. Yəni sürət dəyişməsinin zamanla nisbətidir. Sürət dəyişməsi dedikdə son sürətdən başlanğıc sürəti çıxırıq. Baxın indi. Son sürətim var 0-dır. V0-ım var 15-dir. Zamanım da var 20-dir. 0-dan 15 çıxanda mənfi 15 qalır. Mənfi 15-i də 20-yə bölürük. 5-i ixtisar aparsanız gördüyünüz kimi 4/3 qalacaq. Mənfi 4/3. İndi gətirib artıq burada gördüyünüz düsturda yerinə qoymaqla mən əvəzləyici qüvvəmi tapa bilərəm. Gəlin hesablayaq. F əvəzləyici bərabərdir. M-in yerinə 1200. A-nın da yerinə mənfi 4/3 yazıram. 4-dən 1200 ixtisar gedir. Məxrəcdə 1, sürətdə qalacaq 300. 300 vuraq mənfi 3 mənə verəcək mənfi 900-ü. İndi buradakı mənfi sizi çaşdırmasın. Qüvvənin ədədi qiyməti 900-dür. Amma o mənfi hansı ki, hərəkətin əksinə doğru yönəlməyini göstərir. Fikir verin, hərəkət istiqamətim gördüyünüz kimi bu istiqamətdədir də. Gördüyümüz kimi avtomobil buradan bu vəziyyətə gəlib. Onun hərəkət istiqaməti sağa doğrudursa da, artıq əvəzləyici qüvvəmiz sola doğru olacaq. Çünki mənfi ilə aldım. Belə olan halda hansı ki, əvəzləyici qüvvə ilə təcil istiqamətində yönəlir. Deməli, ilə mənim təcilimdə əvəzləyici qüvvəm də sola doğru yönəlir. Amma dedim, sürətim sağa doğru yönəlir. Belə hərəkət bərabər yavaşlayan hərəkətdir. Bərabər yavaşlayanda hansı ki, fikir verməlisiniz ki, son sürət başlanğıc sürətdən böyükdürmü, yoxsa kiçikdirmi? Əgər ki, son sürət başlanğıc sürətdən kiçikdirsə, bu bərabər yavaşlayandır. Və bərabər yavaşlayanda A ilə və yaxud da ki, F əvəzləyici ilə V-nin istiqaməti əks olur. Baxın indi, fikir verin. Başlanğıc sürətim 15 idi, sonra 0 oldu. Deməli, mənim sürətim azaldı. Bərabər zamanda bərabər qədər azalır özdə. Belə hərəkət artıq bərabər yavaşlayandır. Və bərabər yavaşlayan olduğu üçün qeyd etdiyim kimi, sürətlə qüvvənin istiqaməti, əvəzləyici qüvvənin, həmçində təcilin istiqaməti əks olur. Baxın, fikir versəz, gördüyünüz kimi, göstərdiyim kimidir. Yəni, buradakı mənfi sizi çaşdırmasın. Eyni ilə gördüyünüz kimi, təcildə də mənfi alınıb. Və bu mənfi sürətin əksin olmağını göstərir. Əgər ki, sürətlə təcil və əvəzləyici qüvvə əksdirsə, bu zaman hərəkətimiz bərabər yavaşlayandır. Yox, eyni istiqamətlidirsə, bu zaman hərəkətimiz bərabər yeyinləşəndir. İkincidə, cismin kütləsi sabit olduqda onun təcilin əvəzləyici qüvvədən asılıq qrafikini qurun. Qeyd etdik ki, Newton ikinci qanununa görə A bərabərdir F əvəzləyici bölək M-dir. Buradan da görünür ki, cismin hərəkət təcili əvəzləyici qüvvə ilə düz asılıdır. Əvəzləyici qüvvə düz asılıdırsa da düz mütənasib asılığın qrafikini çəkəcəyik. Biz bilirik ki, riyaziyyatdan Y bərabərdir KX funksiyası elə düz mütənasib asılığa uyğundur. Bu zaman qrafikimiz, baxın, A-nın F əvəzləyicidən asılığını çəkirəmsə, düz asılıq bu şəkildə olacaq. Üçüncüdə, cisim düz xətli bərabər sürətlə hərəkət edir. Ona təsir əvəzləyici qüvvəni və cismin təcilini müəyyən edin. Baxın, düz xətli bərabər sürətli sözü var. Düz xətli bərabər sürətli hərəkətdə sürət sabitdir. Niyə?
Çünki bərabər sürətli. Fikir verin, bərabərdir. Yəni zaman keçdikcə sürətim hər zaman bir-birinə bərabər olur. 1 saniyənin sonunda da sənin sürətin neçə alırsa, tutaq ki 5 alır. 2-ci saniyənin sonunda da 5 alacaq sənin sürətinin qiyməti. 3-cü saniyənin sonunda da qiyməti 5 olacaq. Yəni düzxətli bərabər sürətli hərəkətdə həm sürətin ədədi qiyməti, həm də istiqaməti dəyişmir. İndi sürətim sabitdirsə də v bərabərdir konstant yazırıq. Sabit bizdə fizikada belə yazılır. Bunu bilirik. Əvəzləyici qüvvəni tapmağımı istəyir. Əvəzləyici qüvvə hansı ki bu zaman sıfıra bərabərdir. Çünki təcil də sıfırdır. Baxın, bərabər sürətli hərəkətdə təcilm sıfırdır. Əvəzləyici qüvvədə mən bilirəm ki, F əvəzləyici bərabərdir MA-dır. Cismin kütləsi neçə olur olsun, fərqi yoxdur. M-i sıfıra vur, həmişə sıfır alacaqsın. Və mən təcilin sıfır olduğunu hardan aldım? Baxın, o da təcilin düsturundan çıxır. Təcilin düsturu A bərabərdir V çıx V0 bölək T-dir. Mən qeyd etdim ki, zaman keçdikcə sürətin ədədi qiymət dəyişmir. Yəni, tutaq ki 5-dirmi? Başlanğıcda sürəti. Sonda da 5 olacaq. İndi baxın, başlanğıc sürətim əgər 5-dirsə də, son sürətim də 5-dir. İndi fikir ver, 5-dən 5'e çıxan nə qalacaq? 0 qalacaq. 0-ı nəyə bölürəmsə bölüm, 0 alacaqsınız qiymətinizi. Deməli, təcilin qiyməti oldu 0. Dediyim kimi əvəzləyici qüvvədə M-i vururam A-ya, onda o da olacaq 0-a bərabər. Gördüyümüz kimi, düzxətli bərabər sürətli hərəkətdə həm təcilimiz, həm də əvəzləyici qüvvəmiz 0-dır. Bu hissəni silirəm, hələlik. Aha, burada deməli əvəzləyici qüvvəmiz oldu 0. Bunu da buraya yazdım. 4-də. Cismə təsir edən əvəzləyici qüvvə 10 Newton artdıqda təcili 2 dəfə artır. Qeyd etdik ki, A bərabərdir F əvəzləyici bölək M. Buradan gördüyümüz kimi təcil əvəzləyici qüvvə ilə düz asıdır. İndi deyir ki, əvəzləyici qüvvəni 10 Newton artırdıqda, demir 10 dəfə, 10 Newton artırdıqda, yəni 10 qədər artırmısan. Gəlin birinci, əvəzləyici qüvvənin başlanğıc qiymətini F1-dən işarə eləyək. Ən sondakı ikinci, yəni 10 Newton artırdıqda aldığı qiyməti F2 ilə işarə eləyək. Təcil də 2 dəfə artır. Yəni 2 dəfə demək 2-yə vurmaq deməkdir. Təcilin də birinci qiymətini A1-dən işarə edirəm. İkinci qiymətini, yəni 2 dəfə artmış versiyasını A2 ilə işarə edirəm. İndi baxın, əgər ki qüvvə 10 Newton artırsa, deməli birinci qiymətin üzərinə 10 Newton gəlib, ikinci qiyməti F2-ni almalısan. Onda F2 bərabərdir yazırsan F1 plus 10-a. İkinci qiymət tapanda F1-in üzərinə 10 gəlsin. Çünki 10 Newton artırdıqda deyir. Qədər artırmadı, üstə gələk olur. Amma 10 Newton azaltma desəydi, çıxaq yazacaqdın artıq. Təcili isə 2 dəfə artır. Yəni, A2 bərabər olur artıq. 2 vuraq A1-ə. Dəfə sözü varsa vurmadır. Əgər ki, dəfə azalır desəydi, bölmə olacaqdı. Burada artıq ikinci qiyməti, yəni A2, 2 vuraq birinci qiymət olur. 2 dəfə artmış olur. İndi A-nın F-dən düz asılılığını verəcəm. Yəni, A1 bölək A2 bərabərdir yazacağım. F1 bölək F2-yə. A1-im yoxdur. Olduğu kimi saxla. A2 var, 2A1'dir. Yazıram bura. Bu da bərabərdir. F1-im yoxdur. Olduğu kimi saxlayıram. F2 isə F1 plus 10'dur. A1-dən ixtisar getdi. Gördüyüm kimi sürətdə 1 qaldı. Məxrəsəli sadəcə 2 qaldı. İndi çarpaz vuracağım. Yəni 2 vuraq F1 bərabərdir. 1 vurulsun F1 plus 10'a. Elə yəni F1 plus 10 olacaq. 2 F1-dən F1-i çıxıram, qaldı F1. F1 də bərabər olacaq elə bu 10-a. Deməli, qüvvəmin başlanğıc qiymətini, birinci qiymətini, yəni əvvəlki qiymətini almış oldum 10 Newtondur. Baxın, sizdən də əvvəlki qiymətini soruşurdu. Əgər sonraki qiymətini soruşsaydı, onda mən bilirəm ki, F2 bərabərdir, F1 üstə gələk 10'dur da. Deməli, 10'u yerinə qoyacaqdın F1-in yerinə, 10 plus 10 sənə verəcəkdi 20. Aha, indi keçək 4-cü sualdan sonra 5-ci suala. Gəlin bu hissəni sileyim hələlik. Silək. Burada artıq deməli F1-ə tapdıq 10 Newton. Cavabımız 10'dur. 5-ci sualda isə deyir ki, üfüqi istiqamətdə düzxətli hərəkətdən ütəlci qızılquşunun kütləsi 1,2 kiloqram, təcili isə -1 metr bölək saniyə kvadrat olarsa, ona üfüqi və şaquli istiqamət təsir edən qüvvələrin əvəzləyicisini hesablayın. Fikir verin. Bu quş deyir ki, üfüqi istiqamətdə hərəkətdir. Üfüqi istiqamət demək, yəni X oxucu hərəkətdir. Şaquli istiqamət isə Y oxucu, yuxarı və aşağı doğru hərəkət deməkdir. Üfüqüdə sola və sağa doğruya baxırıq. Amma şaqulidə isə yuxarı və aşağıya doğru baxırıq. İndi deməli bu yuxarı və aşağı doğru hərəkət etmir. Sadəcə deyir üfüqi istiqamətdə hərəkət edir. Əgər yuxarıya və aşağıya hərəkət etmirsə, deməli bu zaman şaquli istiqamətdə ona təsir edən qüvvələrin əvəzləyicisi 0 olur. Çünki artıq burada hərəkət yoxdur da, yuxarı və aşağıya doğru. Şaquli istiqamətdə deməli bizim əvəzləyici qüvvəmiz oldu 0. Hansı ki şaquli istiqamətdə bunun qanatlarından hansı ki qaldırıcı qüvvə təsir edir yuxarıya doğru. Və bir də ki əlbəttə ki bu qızılquşa yer tərəfindən ağırlıq qüvvəsi təsir edir. MJ. Qaldırıcı qüvvəni də F
G ilə işarə edirəm. Bunların da qiymətləri özü də bir-birinə bərabər olur ki, qaldırıcı qüvvə ilə MG-nin qiymətləri bərabər olur ki, quş nə yuxarı uçmur, nə də aşağı uçmur. Əgər qaldırıcı qüvvə daha böyük olsaydı, bu zaman quş yuxarıya doğru uçardı. Amma əgər ki, ağırlıq qüvvəsi daha çox olsaydı, bu zaman aşağıya doğru uçacaqdı. Aha, deməli əgər ki, nə yuxarı, nə aşağı doğru uçmursa, bu zaman qaldırıcı və MG bir-birinə bərabərdir. Biz də bilirik ki, əvəzləyici qüvvəni tapanda, əks istiqamətdə olanda qüvvələri çıxırıq. İndi qaldırıcıdan MG-ni çıx. Bərabərdən bərabər çıxanda 0 qalacaqdır, əlbəttə ki. Gördüyümüz kimi əvəzləyici qüvvəmiz də 0-dır. Bəs üfüqi istiqamətdə bu zaman əvəzləyici qüvvəni MA-dan tapacağam. F əvəzləyici bərabərdir M vuraq A. Həmin 1,2 vuraq, A-mız da -1-dir. Deməli, -1,2 Newton aldıq. Buradakı mənfi isə dediyimiz kimi sürətin əksinə doğru yönəlməyini göstərir əvəzləyici qüvvənin. Aha, öyrəndiklərinizi yoxlayın. Newton ikinci qanunu necə ifadə olunur? Biz dedik ki, Newton ikinci qanununda A bərabərdir F əvəzləyici bölək M-dir. Yəni, cismin hərəkət təcili ona təsir edən qüvvələrin əvəzləyicisi ilə düz, cismin kütləsi ilə tərs asıdır. İkincidə isə əvəzləyici qüvvə hərəkətin əksinə yönəldə cisim yeyinləşən hərəkət edə bilərmi? Bayaqlarda qeyd etdim ki, baxın burada, avtomobil məsələsində ki, əgər ki, əvəzləyici qüvvə ilə sürət əks istiqamətlidirsə, bu bərabər yavaşlayandır. Yox, eyni istiqamətlidirsə də, bu zaman bu bərabər yeyinləşəndir. İndi deyir ki, hərəkətin əksinə yönəldikdə. Dedim axı, hərəkətin əksinə yönəlsə, bu bərabər yavaşlayandır. Deməli, onda bu bərabər yeyinləşən hərəkət edə bilərmi? Xeyr, bərabər yavaşlayan hərəkət edə bilər. Burada cavabımız artıq olacaq. Xeyr, bərabər yavaşlayan hərəkət edə bilər. Bərabər yavaşlayan sözünü qısaldıram, B nöqtə yavaşlayan yazıram. Çaşmayın burada. Üçüncüdə, avtomobilin sürəti 10 metr/saniyədir. Ona təsir edən əvəzləyici qüvvəsi 0-a bərabərdirsə, 5 saniyədən sonra avtomobilin sürəti nəyə bərabər olar? Əgər əvəzləyici qüvvəmiz 0-dırsa, bu zaman deməli cisim ya sükunətdədir, ya da düz xətli bərabər sürətlə hərəkət edir. Baxıram, fikir verin, sürət deyir 10 metr/saniyə. Deməli, bu hərəkətdəymiş. Artıq sükunət halına baxmıram. Deyir ki, ona təsir edən qüvvə 0-a bərabərdirsə, 5 saniyədən sonra avtomobilin sürəti nəyə bərabər? Deməli, bu halımız oldu artıq bərabər sürətli hərəkət. Çünki dedik ki, bərabər sürətli hərəkətdə əvəzləyici qüvvə 0-dır. Bərabər sürətli deyirəmsə, adından da görünür. Bərabərdir sürətlərin qiyməti. Yəni, birinci saniyənin sonunda da qiymətin bərabər olmalıdır. İkinci saniyənin sonunda da, üçüncü saniyənin sonunda da. Beşinci saniyədən sonra da yenə sürətin dəyişməyəcək. Yenə 10 olacaq. V bərabər 10. 4-də. Kütləsi 1000 kiloqram olan avtomobilin başlanğıc sürəti 20 metr/saniyədir. Ona təsir edən əvəzləyici qüvvə -400 Newton olarsa, 10 saniyədən sonra avtomobilin sürəti nəyə bərabər olar? Avtomobil neçə saniyədən sonra dayanar? Əvvəlcə gəlin 10 saniyədən sonra avtomobilin sürəti nəyə bərabər onu tapaq. Sonra ikinci sualımız neçə saniyədən sonra dayanara baxaq. Bir-bir işləyək. Birinciyə baxıram, sonra ikinci sualıma baxacağam. Əvvəlcə şərtdə verilənləri götürək. Kütləsi 1000 kiloqram. Deməli, M verildi mənə 1000 kiloqramdır. Başlanğıc sürəti V0 verildi 20-dir. Ona təsir edən əvəzləyici qüvvə F əvəzləyici bərabərdir -400 Newtondur. 10 saniyədən sonra avtomobilin sürəti nəyə bərabər olar? Yəni, tez zamanın 10 olanda sənin son sürətin neçəyə bərabər olacaq? Bunu soruşur. Gəlin belə eləyək. F əvəzləyici bərabərdir MA düsturunu bilirəm. Buradan A-nı taparım. A bərabərdir F əvəzləyici bölək M-dir. F əvəzləyici -400-dür. M-im isə gördüyünüz kimi verilib 1000 kiloqram. Sıfırları ixtisar aparıram. -10-da 4 qalır. -10-da 4-də -0,4 yazaq. Belə. İndi təcilin bir düsturda var axı sürətlə olan. A bərabərdir V çıx, V0 bölək T. Buradan artıq mən sürət tapa bilərəm. Gəl yerinə yazaq. A-nın yerinə -0,4 yazıram. Son sürətim V-im yoxdur. V0-ım var 20-dir, çıxaq 20 yazıram. T-im də var 10-dur. İndi buradan -0,4-ün aşağısına 1 yazacağam, çarpaz vuracağım. Yəni 1 vuraq, V çıx 20. V çıx 20 bərabərdir 10 vurulsun -0,4-ə. 1-i vuran V çıxaq 20-yə ilə V çıxaq 20-nin özü qalır. -0,4-ü 10-a vuranda olacaq -4. Vergül bir addım sağa sürüşür. Buradan V-ni tapanda isə -4-ün üzərinə gəlməliyəm 20-ni. Bu da eləyəcək mənə 16 Newton. Üzr istəyirəm, 16 metr/saniyə sürətdir bu. Sürətimizin vahidi metr/saniyədir. Aha. Son sürətimi tapdım 16 metr/saniyə. Elə birinci sualımızı cavablandırdıq ki, avtomobilin sürəti 10 saniyədən sonra oldu 16 metr/saniyə. İkincidə isə deyək ki, avtomobil neçə saniyədən sonra dayanar. Dayanmaq demək nə deməkdir? Son sürətimin 0 olmağı deməkdir. İndi başlanğıc sürətim yenə eyni olacaq. V0-ım 20-dir. A-ya neçə tapdıq? A-ya tapdıq -0,4.
A bərabərdir -0.4. Son sürətimin 0 olmağı, yəni V bərabər 0-dır. Neçə saniyədən sonra deyir? Zaman deməli soruşulur bizdən sualda. İndi yenə A bərabərdir. V çıx V0 bölək T düsturundan. A-nın yerinə -0.4 yazıram. V-im 0-dır. Çıx V0-ın 20 bölək T. 0-dan 20 çıxanda -20 qalır. Deməli, -0.4 bərabərdir. -20 bölək T-yə. Buradan T-ni tapanda olacaq -20 bölək -0.4. Vergülü atıram. Vergüldən sonra neçə rəqəm varsa fikir verin. Bir dənədir də 4 var. Deməli, bir dənə 0 yuxarıya əlavə etməliyim. -200-ü böl -4-ü alacağıq müsbət 50. Deməli, 50 saniyədən sonra da bu cisim dayanacaqdır. 5-ci suala baxaq. Laçın dağlarında yaşayan bezoar dağ keçisi düz xətt üzrə qaçmağa başladığı andan 5 saniyə sonra sürəti 15 metr bölək saniyə olarsa, keçiyə təsir əvəzləyici qüvvənin onun kütləsinə nisbətini tapın. Əvəzləyici qüvvənin F əvəzləyicinin kütləsinə nisbəti bizə nəyi verir? Təcili verir. Deməli, səndən təcili soruşur. Təcili tapmağını istəyir. Əvvəlcə bu hərəkətdə döymüş bu keçidə, sükunətdəymiş. Deməli, bunun başlanğıcda sürəti 0 olub. Yəni, V0 0 olub. Sonra 5 saniyə vaxt keçib, zamanı T bərabər 5 saniyə olanda sürətim olub 15-ə bərabər. Son sürətim oldu V15. Buradan təcili tapmaq istəsəm, A bərabər olacaq. V çıx V0 bölək T-dən. V-im 15, V0-ım 0. 15-dən 0-ı çıxıram, bölürəm zamana T-yə, 5-ə. Oradan alacağıq 15-dən 0 çıxanda 15 bölək 5. 3 oldu. Deməli, əvəzləyici qüvvənin kütləyə nisbəti təcilimize, yəni 3-ə bərabər olmuş oldu. Beləliklə, əziz şagirdlər, sizlər üçün bu dərsdə verilən, öyrəndiklərinizi tətbiq edin və öyrəndiklərinizi yoxlayın hissəsində olan sualların izahını verdim. Ümid edirəm ki, sizlər üçün izah aydın oldu. Əgər ki, bu videodan yararlandınızsa da, əməyə qarşılıq olaraqdan videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Digər videolarda görüşənədək özünüzə yaxşı baxın, sağ olun.